Bu tam bu da. Kanka da. İşi idaresine geldi. Yani çağırdı, bırak ki iş idaresi tökülüp geldi. Yok, böyle danışaq da. Deməli, xanım... Mən ətraflı başa salım. Bu xanımın müraciət eləmişdi, Mehriban xanım. Azərbaycan Respublikasının birinci vice prezidenti, dəyərli, Azərbaycan xalqının dəyərli övladı, birinci vice prezidentimiz Mehriban Arif Qızı Əliyevaya müraciət edib. Bax, bu da... İndi görək, indi arxasın. Nə demişdin? Müraciətdə nə demişdin? Yəni qızalışdım. İşıqla bağlı idi. Onun yəni həyatı barədə. Həyatı da, yəni uşaqla bağlı, evinlə bağlı, nə bilim, burada olan vəziyyət. Uşaqla bağlı. Sribyonkın da obratiyyələ şey edir, toplanışıq. Yəni şu cvətə obratiyyələ. Hə, sonra nə oldu? Demin sonra zəng vurdu bizə ki, bəs işıq idarəsi gəlir, çağırırlar işıq idarəsinə. Mən xanımdan getdim işıq idarəsinə. Orada da açıldı. Bu Səmali rayonu işi idarəsi. Ha, bildim mi, bildim. Ha, getdi ora, orada da dedilər ki, yəni ki, Heydər Əliyev fondu sizin işığın pulun ödəyəsi deyil. Get başına çağırın. Bilirsiniz burada nətərdir, bu söhbət nədir, mən nəyə oxşadıram? Orada da dedim, deyim ki, bəs hara gedək, hara sizə ödəyək, hara ödəyək, neyini? Dedilər, yox, siz gedməlisiniz Asan Kommunala. Dedim, bunu apardım Asan Kommunala. Asan Kommunalda da dedilər ki, ödəniş eləmək üçün gedib Qubcanın çıxarışını gətirməlisiniz. Sonra xanım özü getdi Asan xidmətə, Qubcanın, yəni Zaks kağızının, həyat yoldaşının ölüm kağızının və s. Ondan sonra çıxarışı gətirdi. Və sizə dediyim kimi, yenə getdik Asan Kommunala, yazdılar, bozdular, 26-sı dedilər, 26-sı getdik. Karantinləri olmadı. Dedilər, orada bir polis nəfəri, bir də ki, security var idi, o vağzaldakı Asan Kommunalı deyəmsi. Bir dedilər, 29-u gəlin, 29-u da getdi, heç kim. Yəni, bu məsələ belə. Yox, işin idarəsindən dedilər ki, Heydər Əliyev onu gəlsin, pulunu dəsin, pulun sən borcunu.